Öldürəcəm. Və bunu rəsmi hamınızın qabanda deyirəm. Nə mən də qadın deyirəm ki, hamınızın xoşuna gələm. Mən kişiyəm. Kişinin düşməndə olar, kişiyə güllə də atarlar, kişi güllə də atar, kişini öldürərlər də, kişi öldürər də. İndi bax rəsmi gəlmişəm, onu deyirəm ki, indiyə qədər döyüdüm. İndən sonra döyünləri gedib nazirlikdən istifa verəcəm, öldürəcəm. Yəni eldə elə öldürməyəcəm, ha savaş şikayət olar. Yerli divli siləcəm. Əvvəla ondan başlamaq istərdim ki, siz nəyə görə Azərbaycan Xalq Hərəkatı? Ona görə ki, açığı Azərbaycan Xalq Hərəkatı deyiləndə biz əlbəttə ki, dərhal 1988-ci, 89-cu, 90-cı illər gözümüzün önünə gəlir. Rəhmətlik Əbülfəz Elçi bəyin göstərmiş olduğu fəaliyyət gözümüz önünə gəlir. Ümumiyyətlə, Azərbaycan Xalq Hərəkatı, xalq daha sonra o xalq cəbhəsinə çevrilsə də, Azərbaycan Xalq Hərəkatı məhz meydan hərəkatıdır və onun lideri də Əbülfəz Elçi bəydir. Nəyə görə siz bu adı götürmək qərarına gəldiniz? Birinci, Semiş xanım, Azərbaycanda heç vaxt Azərbaycan xalq hərəkəti olmayıbdır. Azərbaycanda meydan oyanış olub, meydan hərəkəti olub, sonra Azərbaycan xalq cəbhəsi. Biz klassik formada Azərbaycan xalq cəbhəsinin daha çox üstünlük verirdik, amma xalq cəbhəsi adından 3 dənə partiya var, onların ixtiyarı var idi ki, bizə etiraz eləsinlər və buna da hüquqları çatırdı. Ona görə də elə xalq arasında, söhbətlər əsasında Azərbaycan Xalq Hərəkəti sözü ortalığa çıxdı və heç kəs bu hərəkətin belə adlanmağına etiraz eləmədi. Ona görə onun adı ilə qaldı Azərbaycan Xalq Hərəkəti. Bu çox qəribə sualdır, bu sualı çox verirlər ki, Azərbaycan Xalq Hərəkəti niyə yarandı? Azərbaycan Xalq Hərəkəti niyə yaranmasın? 26 il müddətində Azərbaycanda bütün demokratik institutlar məhv eləndi. Azərbaycanda Əbülfəz Elçi bəyin qoyub getdiyi demokratik idarə usulu məhv olundu. Azərbaycanda insanların boş yerə 94-95-ci ildə birinci repressiya dalğası gəldi və Azərbaycandan xaricə köç başladı. İkinci repressiya 2003-cü ildən başladı. Azərbaycan bu dəqiqə böyük bir konslageri xatırladır. Seçicinin səs eşidilmir. Seçilənin hüququ pozulur. Seçki komissiyaları tam hakimiyyətin əlindədir. Seçki komissiyasının sədri Məzahir Pənahov kutudan heç indi elə bir vəziyyətə gəlib, kutudan o adamı da çıxartmır. Bəri başdan protokol yazır ki, filan faizdən filan kəsikə qalib gəlib. Avropa Şurasının 7 tələbindən biri yerinə yetirilmir. Korrupsiya, rüşvət, tayfabazlıq, qohumbazlıq, yerlibazlıq baş alıb, turuyan elib gedir. Bütün bu problemlər İskəndər bəy artıq 25 ildir ki, Azərbaycanda vardır və nəyə görə məhz indi? Çünki son ayda, məhz bu ayda Azərbaycan xalqının ayaqda olmasını biz gördük. Axır ki, 20-25 min adam meydana çıxdı. Yəni siz bu 20 ildən qalma bu problemləri birdən-birə nəyə görə məhz indi həll etməyə, nəyə görə indi həll etməyə qərar verdiniz? Buyurun. İcazə verin, sözümüzü qutarım. İşimizi başa salım, sizin yəni rahat edir ki, meydana 25-30 min, Allah eləsin 130 min adam çıxsın. Ona mən görə ki, rahat etmir, mən əksinə daha çox olmasına can atıram. Azərbaycanda 26 il keçən müddətdə görsək, həqiqət budur ki, Azərbaycanda heç bir köklü islahatlar, heç bir köklü dəyişikliklər olmadı. Əksinə, getdikcə çətinləşdi, keçdikcə pisləşdi. Və 25-30 min adamın meydana çıxmağı bu hələ dönüş nöqtəsi deyil, bu başlanacaq nöqtəsidir. Azərbaycan xalq hərəkəti ona görə yarandı ki, xalqın gücünə söykənib, xalqın elin hərəkətinə çevrilib, Azərbaycanda köklü islahatlara nail olsun. Və buna görə də sizin sualınız ki, miting var, miting vaxtı, mitingə dəstək də verdik, çağırış dilədik, mitingdə gəldik, çıxış dilədik. Bir partiya, iki partiya, üç partiya Azərbaycanda köklü islahatlara nail ola bilmədi. Qaldı, niyə İskəndər Həmidov məhz indi şeylərdi? Sevinç xanım, siz bilirsiniz ki, mən 10 il həbsdə oldum. 10 il həbsdən çıxandan sonra iki partiya qabaqda vardı. Müsavat partiyası, Xalq Cəbhəsi partiyası. Mən maneçilik eləmək istəmədim. Dedim ki, yarın gelirlər, qabağa çıxırlar, hərəkət aparacaqlar, köklü islahatlara nail olacaq. Amma getdikcə vəziyyət ağırlaşdı. Xalq Cəbhəsinə böyük bir baskı oldu. 2003-də müsavat oldu, sonra Xalq Cəbhəsinə baskı oldu. Demək olar ki, bütün bu demokratik institutları, demokratik görüntülərin hamısını indiki iqtidar məhv elədi. Ona görə də hərəkətin yaranma zəruriyyəti ortalığa çıxdı və yarandı da.
bu kimi qısqandır, kim buna qısqanırsa, kim buna narahatsa narahat olmasın. Azərbaycan Xalq Hərəkəti bu hakimiyyətlə, bu iqtidarla kim mübarizə aparırsa, onlarla bir yerdə əməkdaşlıq addımlamağa hazır. Yəni bu rejimlə mübarizə aparanlar, yəni sizin ətrafınızda toplaşanlar, Rəsul Quliyevdir, sizcə o mübarizə aparırmı? Sərdar Cəlloğludur, sizcə o mübarizə aparırmı? Pənah Hüseyindir, sizcə mübarizə aparırmı? Yəni bu şəxslər, mən sadəcə başa düşməsəm, doğrudanmı siz hesab edirsiniz ki, onlar rejimə qarşı mübarizə aparırlar? Sizi örgədən adam nə təhrikədirsə, nə Rəsul Quliyev var orada, nə Pənah Hüseynov var, nə Sərdar Cəlloğlu var, adı çəkilən, partiyalar, onun partiyaların sayı hardan gəlir, İskəndər bəy? Yəni, gündəlik Azərbaycan Rəsul Quliyevin deyilmi? Siz bilmirsiniz, deyirsiniz. Bəli. Görürsünüz, indi gördüyünüz o dördü də yoxdur burada. Sizi örgədən, sizə başa salan insana deyən ki, həqiqəti deyirsiniz sizə. Siz necə hesab edirsiniz ki, mənə örgədən olmalıdır İskəndər bəy? Yəni, siz elə jurnalistlərlə əvvəl, 20 il əvvəl olduğu kimi davranacaqsınız mı? Bu nə deməkdir? Jurnalisti kim öyrətməlidir ki? Siz örgətdiniz, siz danışdınız, Rəsul Quliyevdən başladınız. Rəsul Quliyevin partiyası. Gündəlik Azərbaycan partiyası yoxdur mu? Onun partiyası deyil. O partiyanın sədri Asif Şakiroğludur. Bağışlayım, axıra qədər. Pənah Hüseyn hələ 3 iclas bundan qabaq dedi ki, mən sıravi üzvü qallam, hərəkətdə iştirakim yoxdur. Elə də Sərdar Cəlaloğlu, elə də İqbal Azadə. Amma siz sualı bundan başladınız. Niyə orada olan insanlardan sualı vermirsiniz? O fədakar insanlardan, o həyatın bu yola sərf etmiş insanlardan, o köhnə hərəkətçilərdən. Kimdir fədakar insanlar? Neymət Pənahlı? Kimdir? Zəhmət olmasa deyiz. Bəlkə biz tanımırıq, bəlkə yaddan çıxıb. Kimi, siz kimə deyirsiniz fədakar insanlar bütün bu illər ərzində? Mirmahmud Miraroğlu fədəkardır, fədəkardır. Amma Mirmahmud müəllimin, yəni siz özünüz də dediniz ki, yəni siz özünüz də dediniz ki, siz 19 yanvar mitinqinə iştirak da elədiniz, çıxış da elədiniz. Onda nəyə görə ona bir alternativ yaradılmalıdır ki? Yəni bu ikinci milli şura mı yaratmaq niyyəti var burada? Basit. Bu belə dayaz düşüncə hardadır ki, nəyəsə görə alternativ nəsə yaranır. 3 ildir, 5 ildir bunun danışığı gedir, bunun söhbəti gedir, indi də yaradıldı. Niyə biz o mitingə qarşı yaradırıq? O mitingə mən gəlib çıxış eləmişəmsə, o cəmaatın qarşısında mən sözümü demişəmsə, niyə siz elə bilirsiniz ona alternativ yaranır? Bu hardandır, bu düşüncə hardandır? Siz 3 ildir, 5 ildir, 3 ildir, 5 ildir deyirsiniz. Hardandır bu başçılıq düşüncəsi? Nə yaranırsa alternativ yaranır, nə yaranırsa kimisə əleyhinə yaranır. Bəli, biz yaranmışıq, biz varıq, biz fəaliyyət göstərəcəyik, amma iqtidara qarşı. Bunu bir yolluq hamı bilsin. Yəni siz deyirsiniz ki, 3 il, 5 ildir bu söhbətlər gedir, amma zirvə toplantısı onda keçiriləndi. Axı, belə bir söhbət yoxdur ki, biz 3 ildir, 5 ildir bunu müzakirə edirik. Yəni zirvə toplantısı dekabr ayındadır, yanvar ayında siz artıq hərəkat elan eləyirsiniz və o vaxtı ki, 19 yanvar mitingindən sonra, yəni artıq xalq ayağa qalxmağa başladığı çox kövrək bir zamanda. Mən çox basit sual verirsiniz. Zirvə toplantısını jurnalistlərin sizin xəyalınızda, orada da deyilib bu söz. Ondan sonra da deyil. 19-unda da biz təsis demişik, təsis edirik, hələ mitingunda elan olmamışdı. 26-sında da təsis konfransını keçirdik. Birinci iclasda da deyilib, ikinci iclasda da deyilib, üçüncü iclasda, dördün, hər yerdə deyilibdi ki, bu 3 il, 5 ilin aparılan əməyin məhsuludur. Niyə siz izləmirsiniz? İzləməyə belə sual verirsiniz. Mən sizin nə cür jurnalist olduğunuzu bilirəm. İzləyin, materiallarla tanış olun, sonra sualı verin. Niyə sizə elə gəlir ki, bu elan olunmuyor? Kim deyir bunu sizə? Hətta mən yox ha, Pənah Hüseyin onu deyib, Mir Mahmud deyib, İqbal deyib, o zirvə toplantınızı dediyiniz yerdəki İskəndər Həmudov 3 ildir, 5 ildir bu söhbət aparır. İndi deyirsiniz ki, orada deyilmi, mintiqə görə olun. Bəstirin, bir-birə bir qarşı qoymayın bizi, eləməyin bu şeyləri. Kim kimə qarşıdır? Bir iqtidar var, bir müxalifət var. Biz onlara qarşıyıq. Əgər müxalifət... Yəni, sizlə birləşən bu hərəkatdakı adamlar, bu siyasətçilər ki, onların bəzilərini siz adlarını çəkdiniz, bəzilərini biz sadəcə olaraq xatırlamırıq. Onlar siyasətdə 30 ildən bəridir ki, vardılar. Yəni, siz hesab edirsiniz ki, onlar hamısı İlham Əliyev istefa deyən şəxslərdir. Belədirmi? Bax, görürsünüz, izləmirsiniz. Dünən də istefa qışqırdı onun hamısı. 19-unda da qışqırıb. Zirvə toplantısında izləmir,
Kiminsə sizə dediyi sözdən bizə suallar verirsin. İzləsəniz bu sualları. Siz hesab edirsiniz ki, mən qərəzdiyəm, mən əslində siz jurnalistlərə qarşı, mən açığını deyim ki, mən bir jurnalist olaraq mənim sizə çox rəğbətim ola bilməz. Yəni mən hər halda xatırlayıram 90-cı illərdə siz jurnalist Cahangirə qarşı o hücum məsələsi, Zirkla qəzetinin əməkdaşı. Zirkla qəzetinin əməkdaşı siz Daxili İşlər Naziri kimi. Sevinç Hanım. Olmayıb mı? Yəni jurnalistlər bunu xatırlayırlar İskəndər bəy. Mən çox üzr istəyirəm ki, biz hələ də xatırlayırıq bunu. Mən də xatırlayıram. 10 ildir siz məni bir dəfə dəvət eləməmisiniz. İndi gecə vaxtı dəvət eləmisiniz bunu xatırlamaq. 10 ildə mənim sizə müsahibəm olub xatırlayırsınız aynəsində. Deməyi bacarırsa dinləməyi də bacarır. İnsanın ən böyük jurnalistin və insanın siyasətçiliyindən böyük mədəniyyətindən biri dinləməkdir. Siz materiallarla tanış olmursunuz, bizi izləmirsiniz, bizim dediklərimizə qulaq asmırsınız, elə suallar verirsiniz ki, biz yerimizdən oynayaq. Deyirsiniz, deməli o adamlar hamısı istifa deyir. Bəli, bir ağızdan hamısı istifa dedi. Deyirsiniz, 30 ildə o adamlar siyasi meydandadır, heç sad eləyə bilmiklər, düz demirsiniz. Və orada 3-4 nəfər 30 ildə meydandadır, qalan gənclərdir. Görürsünüz, izləmirsiniz, xəbəriniz yoxdur, başlayırsınız sualları verməyə. Özə o sualları ki, insan haqqında heylə düşünməzlər, Sevmiş Hanım. Pis, balaca, yaxşı və hərəkətin nə qədər gücələməyi, hərəkət nəyə qadir olduğumağı ən gözəl hakim zamandır, vaxt göstərəcək. Siz mənim sözümü kəsəndə mən jurnalistin döyülməsindən danışırdım. Mən elə bildim ki, siz bununla bağlı nəsə demək istəyirsiniz. Ki, nəyə görə jurnalistlərdə hələ də sizə qarşı bir qərəz qalmış ola bilər. Yəni, bu xatırladığımız üçün jurnalisti, siz Daxili İşlər Naziri olanda jurnalistə qarşı o zor işlədilməsi. 30 il bundan qabaq olan məlumatı yadınızda saxlayıb, görünləri tamaşaçılarınıza xatırlayırsınız. Saxlamalı deyilikmi, İskəndər bəy? Unutmalıyıq mı hər şeyi? Hər şey buna mı hesablanıb? 26 il üstündən keçib, görürsün, nə gözəl xatırınızda qalıb. Amma dünən keçən iclaslar xatırınızda qalmayıb. Dünən qışqırılan istifaları xatırınızda qalmayıb. Dünən Əliyevlər rejiminə deyilən sözlər xatırınızda qalmayıb. Amma 26 il bundan qabaq olan işlər xatırınıza qalıb böyün gedib. Biz keçmişdəkini keçmişdə qoymuşuq. Yəni biz nəyə görə düşünməliyik ki, siz indi başqa cür islahatlar təklif eləyəcəksiniz? Yəni mətbuat azadlığına, jurnalistlərin rolundan başqa. Yəni dəyişibmi? Əgər dəyişibsə deyiz, mən bilmirəm. Nə barədə islahatlar, hansı islahatlardan soruşursunuz siz? Yəni biz sizin özünüzün Daxili İşlər Naziri olanda mətbuata, jurnalistlərə münasibətinizi gördük. Yəni nəyə görə biz hesab etməliyik ki, indi siz tamam başqa bir platforma təklif eləyirsiniz? Edirsinizsə buyurun deyin. Siz nə istəyirsiniz? Nə cür də istəyirsiniz düşünün. Mənim öz həyat kredom var, həyat kredomdan gedirəm. Heç kəs, heç kəsi təhqir etməməlidir. Nə qətə istəyir tənqid eləsin. Təhqir eləməsin, bu bir. İkinci, mən 10 il həbsimlə o işlərin hamısını yumuşam. Üçüncü, indi jurnalist var, Azərbaycan var, Azərbaycan reallığı var. Qoy bir nəfər sizə zəng eləsin, desin ki, İskəndər kimsə təhqir eləyir. Çox sağ olun ki, bu 26 il bunu yadda saxlamışsınız. Yadın Allah sizə ömür versin, 26 ildə yadınıza saxlayın, 52 ildən sonra bir də təkrar edin. Deməli, Azərbaycanda başqa şey yoxdur da, 26 ildən qabaq döyülən jurnalistdir. Başqa problem yoxdur Azərbaycanda. Azərbaycan bütün problemləri həll olunub. Rüşvət, korrupsiya, tayfabazlıq, yerlibazlıq, monopoliya, seçici hüququna, hamısı düzəlibdir, bir dənə jurnalist döyülməyə qalıbdır, 26 il bundan qabaq. Çox gözəl xatirəniz var, yaddaşınıza da belə böyük hörmətlə yanaşıram. Yəqin ki, o problem yoxdur. Onu da götürək, onda Azərbaycanda hər şey düzələcək. Amma siz niyə demirsiniz ki, siz təhqir olunan? Əgər bir jurnalist yazırsa, bunun anası filan kəsdi, atası filan kəsdi, atası mal oğlusudur, nə bilmə. Bu təhqirdir, yoxsa tənqiddir? Siz 26 il əvvəlkini soruşursunuz, yoxsa ki, ümumiyyətlə, faktı soruşursunuz? 26 il bundan qabaq, indi çox sakitəm bu barədə. Mən hesab edirəm ki, bunun üçün məhkəmə var. Yəni, Daxili İşlər Naziri yanına qoçları salıb, redaksiyaya gəlib jurnalisti döyməməlidir. Yəni, bağışlayız, mən bunu belə hesab edirəm. Yəni, siz neçə ildə keçdi, mən bunu belə düşünəcəm. Siz orada idiniz, mən ora gələndə. Xeyr, amma mən həmin o əlil jurnalisti tanıyıram, bəli. Yalan deyirsiniz ki, qoçularla gəlmişsiniz İskəndər Həmidov ora. Niyə düz danışmırsınız? Tamaşaçılar var axı. Orada olan şahidlər var. Orada olan insanlar var. Qoçularla gəlmişdi ora. Birinci, Daxili İşlər Nazirində qoç olmur, əməkdaş olur. İkinci də mən əməkdaşlarla gəlməmişdim. Tək gəlib oğlanla söhbət edirdim. Yazdığı məqalə uğrunda. Yazı üzründə.
Ona görə bilmədiyinizi niyə deyirsiniz? Sonra da belə cavab alırsınız. İskender bax, bugün Prezident İlham Əliyev də bunu edir də, yazdığını geri götür, söhbət eləyir dırnaq arası, məcbur atır, elə Mehman Hüseynovu kimiləri atır həbsə, söhbət eləyir onunla. Yəni, biz eyni trend deyilmi? Sağ olun. İlham Əliyev neyinir? İlham Əliyevin özü bilər. Mehmanı müdafiə eləməyəndə də biz müdafiə elədik. Özə yaxşı da müdafiə elədik. İlham Əliyevlə mənim əgər bir eləyirsinizsə, müqayisə eləyirsinizsə, onda neyirsiniz maziyyən gelib məndən əlaqə yaradın. Mən Azərbaycan xalqının, millətimizin, torpağımızın davasını çəkirəm və davasını da çəkəcəm. Mən o xırda şeylərdən, xırda çəkişmələrdən, nə bilim, o saray intriqasından, siyasi intriqadan, arası intriqadan, insanların arasındakı intriqadan çox-çox uzaqam, əvvəl də uzaq olmuşam. Mənim bütün həyatım göz qabağında olub, mərdi-mərdan olub. Ona görə də bilis deyirsiniz, qoçularla gəldin rəhsə. Bu boyda ekrandan bu boyda yalan danışmaq olmaz. Siz, yəni mən, siz bayaq dediniz ki, bütün bu partiyalar, yəni təxminən deyə bilərsinizmi bu hansı partiyalardır? Çünki adamlar doğrusu bu ümumiyyətlə partiyaların olması və bu şəxslərin hələ də siyasətə qayıtması bir çoxlarımız üçün yenilikdir. Amma siz deyirsiniz ki, artıq 3-5 ildir ki, bu danışıqlar aparılmaqdadır. Yəni bu, həqiqətən də bu partiyalar varmı, yoxsa ki, doğrusu mən çox istərdim ki, həqiqətən bu qədər sayda adı çəkilən partiyalar həqiqətən də olsun. Siz də bilirsiniz ki, varmı? Yəni onlar ora necə olub gəliblər, necə olub toplaşıblar? Buyurun. Sizin insanlara baxışınızla mənim insanlara baxışım fərqlənir. Siz deyirsiniz, adam haqqında deyirsiniz ki, onların partiyadılarmı, partiyaları varmı? Mən isə əgər bir fərd varsa, mən onu insan sayıram və insan kimi baxınlaşıram ona. O insanların da birliyinə bir birlik kimi baxıram. Bu bir. İkinci, əgər siz birliyə qədər bu 3 ayda gedən prosesdə orada kimlər var, hansı partiyalar var, kimlərin adı var, bilmirsinizsə bu mənim günahım deyil. Bu sizin mətbuatı izləməməyinizin günahıdır. Üçüncü, bizim hərəkətin bir üzvü sizin daimi qonağınızdır. Əli bəy Əliyev. Yəqin ki, o sizə bir neçə dəfə danışıbdır. Ona görə gəlin biraz səmimi və səmimi olaq səmimi söhbət edək. Səmimiyyət hər şeydən üstündür. Əxlaq və səmimiyyət ikisi bir yerdə yoldaşlıq eləyəndə daha gözəl olur. Yəni, siz dediniz ki, sizin üçün əsas vacib olan şəxsdir və şəxsiyyət. Yəni, mən belə başa düşdüm ki, o adı çəkilən o nömrə ki var, səhv etməmsə 25-dən artıq partiya olduğu iddia edilər. Yəni, bunlar doğrudan da 25 partiya adamıdır, yoxsa 25 nəfərdir? Mən sadəcə olaraq bu hərəkatın miqyasını təsəvvür etmək istəyirəm. Yəni, görürsünüz, yəni deyirəm ki, izləmirsiniz mətbuatı, hardansa sualları hazırlayıb verirsiniz. Orada 25 partiya yoxdur. Bu 25 partiyanı kim fikirləşib, hardan tapıb, mən də sizdən soruşmaq istəyirəm. Əgər xahiş edirəm, 25 partiya orada varsa, deyirəm, bəlkə mənim yadımdan çıxıb yoldaşlarımızın xətrinə də. Sizdən sayını da, İskəndər bəy, mən indi kompüter deyiləm ki, bəlkə mən nömrəni səhv salıram. Siz mənə deyirsiniz ki, söhbət, sizin üçün bunlar həqiqətən partiyanın rəhbərləridirmi, yoxsa sizin dediyiniz kimi şəxslər və şəxsiyyətlərdirmi? Şəxslər də var, şəxsiyyətlər də var, partiya da var. Nə hərəkətdə, nə işlərdə olacaq, onun hamısını əgər istəsəniz izləməyə, izləyib görəsiniz. Və sizə mən inandırıram və sizə çox istəyərdim ki, siz biləsiniz ki, insanlar beziflər. İnsanlar çox şeydən bezif. Sifdə bizi mitinglərə alternativ dediniz. Sonra bildiniz ki, bu 3 il, 5 ildir bu söhbət gedir, bu alternativ götürüldü. Biz heç vaxt demədik ki, bizim iclasların vaxtında, nə bilim nədə kimlərsə nəsə çağırışdı. Biz varıq, biz həqiqətik, biz fəaliyyət göstəririk. Əgər bizim fəaliyyətimiz olmasaydı, bu fəaliyyət həqiqət olmasaydı, siz bugün məni bu ekrana da dəvət eləməzdiniz. Çünki 10 ildə dəvət eləməmişsiniz. Deyirsiniz, xatırınızdadır ki, jurnalistim güvənmən döyəndə deyirsiniz, sonra deyirsiniz, mən orada görməmişəm, olmamışam, qoşularına gələm. Sonra deyirsiniz, axı qədər dilini xahiş edirəm. Sonra deyirsiniz, bu söz, bu da düz gəlmir. Deyirsiniz, bu bir söz, əgər siz məni dəvət eləmişsinizsə, deməli, ya kimlərsə, ya kimsə. Bizim hərəkətdən narahatdır. Allaha min şükür ki, narahatdır. Amma dostlar narahat olmasın. Rəqiblər narahat olsun. Dostlar sevinsinlər, bir yerdə fəaliyyət gözləşir. Rəqiblər nəinki narahat olmasın, qorxsunlar. Sizcə kimdirsiniz rəqibləriniz, İskəndər bəy? Kimdir narahat olan? Siz çox üstə örtülü danışdınız. Mən bilmək istəyirəm, siz özünüzə rəqib kimi bilirsiniz? Mən elə bilirdim ki, İlham Əliyev rejimini. Çox sağ olun, Sevinç Hanım.
gözəl gülümsüyürsüz bir əzək kənarıyla eləməyən elə şey. İlham Əliyev onun rejimidir bizim rəqiblər. Başqa rəqibimiz yoxdur. İskender Bey, siz mətbuatın bu məsələnin işıqlandırılmasından girəyləndiniz, amma mən baxıram ki, kifayət qədər... Allah xanım, mənə şaratmayın, mən havar girəyləndim. Siz öz siz elə bayaqdan deyirsiniz ki, baxmırsınız, izləmirsiniz. Mən özüm də mətbuatım da İskender Bey mətbuat eləmi? Mən şəxsən, sizin iradınız şəxsən mənədir. Siz verdiniz sualın heç birində həqiqət yoxdur. Mən nə deməliyəm? Deməliyəm ki, yox siz... Amma İskender Bey, verdiniz sualın həqiqət yoxdur. Həqiqət olmayanda da adam belə deyir də, deyir ki, izləmirsiniz ona görə. Amma siz öz Facebook statusunuzda da, paylaşımınızda da yazmışsınız ki, mənim çıxışlarımı çıxardırlar, pozurlar, silirlər. Yəni o mənə aid deyil, o başqa jurnalistlərə aid deyil, deyil mi? Yoxsa da mənə də aid idi. Yenə deyirəm, tamaşaçılar bizi... O başqa jurnalistlərə aid deyil. Tamaşaçılar bizi izləyir, həqiqəti deyil. Mənim statusumda elə yazılmıyor. Mənim statusumda yazılıbdır ki, mitingdəki çıxışım qoyulmuyor geçərdə. Və yazmışsınız ki, silirlər, göstərmirlər. Elə şey yoxdur. Yazmamışsınız onu ki, silirlər və... Birinci mənim statusum böyük, uşaq işlədir, ikinci də bir daçın oxuyub. Oxumadığım işə ilə maraqlanmayıb. Bəli, mitingdə çıxışımı qoymamışlar, o yazıdan sonra qoydular. Heç siz də maraqlanmadınız. Yəni İndi sizin paylaşımlarınızı sizin ailə özünüz yazır, özünüz yazmırsınız. Mənim ailə üzvlərim yəqin ki, bilirsiniz ki, rəhmətə gedir. Ona görə də biraz... Allah rəhmət eləsin. Amma sadəcə olaraq mən dəqiqləşdirmək istəyirəm. Yəni özünüz deyirsiniz. Mən bilim ki, sadəcə o gələn dəfə bilək ki, bunu İskender Həmidov yazıb, yaxud bunu İskender Həmidovun özü yazmayıb. Həmidov çox bir işləri var. Hərdən birdən yazını verirsəm, bəli, mətbuat xidməti yerləşdirir ora. Bu bir. İkinci, onun nə mənası var kim yazır? Səndən icazəsiz nə yaza bilərlər? Səndən icazəsiz kim qoya bilərlər? Elə qaşıyırsınız qan çıxsın, qan da çıxmır. Çünki qanımızı İlham Əliyev Qanımıza İlham Əliyev soğuruq da, qan qalmayıb. İskender bəy, mən elə bilirəm ki, əgər siz həqiqətən xalq hərəkatına böyüməyə iddialısınızsa, siz hər halda mətbuatla işləməyə başlamalısınız. Yəni, mən belə bir düşünürəm ki, belə agresiv qəbul eləməyə ehtiyacı yoxdur. Əgər mən öz işimi görürəm, siz də öz işinizi görməlisiniz, suala cavablandır. Mən bu agresivliyə sadəcə olaraq səbəb görmürəm. Yəni, belə mi olacaq sizin jurnalistlərlə münasibə əlaqələriniz? Çox gözəl əlaqələrimiz var. İstəyirsiniz, mən də sizin üzünüzə baxım, gülüm, yalan danışım. Mən yalan danışmağı bilmirəm. Siz verdiyiniz suallar hərəkətə aid olan suallar deyil. Siz verdiyiniz suallar sanki hərəkəti kölgə gətirməkdən ötərdir. Hərəkət kimi alternativinə yaranıb, hərəkət nə iş görəcək, İlham Əliyev var, məni də hətta bir diktatorla bir elədiniz. Və sizin verdiyiniz sualların cavabı nətər olmalıdır, Seymiş xanım. Onda belə də cavablar olur. Mən Qurban bəylə danışıram. Qənimət bəylə danışıram. Nə oldu? Bizim söhbətlərimiz alınır. İndi siz 10 ildən sonra bir dəfə məni tapmısınız. Özə mən sizin uşaqlıqdan tanıyıram səni. Onda lap uşaq eləyiniz, 18-17 yaşınız var. Verdiyiniz suallar sizin suallar deyil. Mən elə indi də özümü uşaq kimi hiss edirəm siz mənlə belə danışanda. Kimsə elə bir ki, alışın altından çağırdı sualları verirsə ki, bu sualları ver. İskender bəy, minnətdaram. Təşəkkür edirəm sizə. Buyurun. Biz Bakıdan Azərbaycan Xalq Hərəkatı kimi təsis olunduğu deyilən hərəkatın nümayəndəsi təşkilatçılarından biri İskender bəy Həmidovla söhbət edirdi. Daha doğrusu mən söhbət etməyə çalışırdım. Mən bilmirəm bu söhbət nə dərəcədə alındı. Amma hər halda mən həqiqətən mən vermək istədiyim artıq sualları da verməyə lüzum görmədim. Yəni bu cür belə həssas münasibətin olması, bunu niyə belə verirsən? Bilirsiniz mi, bu jurnalistin işidir və mənim işim heç də kiminsə xoşuna gəlmək deyildir. Və sizə mən tribuna verirəm və buyurun sualları cavablandırın. Mən verdiyim suallar sizin ağlınıza gələn suallardan çox da fərqlənmir. Mən Azərbaycan Xalq Hərəkatı deyəndə ilki yadıma düşür. Siz bugün Google'da yazın Azərbaycan Xalq Hərəkatı. Orada nə çıxacaq? Orada 88-ci il çıxacaq, 89-cu il çıxacaq və heç Azərbaycan o zaman bir yenilik də etməmişdi bu ifadələri işlətməklə. Bizdən əvvəl Baltik Respublikalarında bu xalq cəbhəsi, xalq hərəkatı yaranmaqdaydı və ona görə mən hesab edirəm bu tamamilə legitim bir sualdır. Gəl, siz nəyə görə yenidən artıq həyatda olmayan bir adamın adı ilə
assosiasiya olunan bir adı özünüzə götürməlisiniz. Yəni burada legitimlik məsələ, burada mötəbərlik məsələsi vardır və mən düşünmürəm ki, Azərbaycan dilində qıtlıq vardır və həmin o mənanı göstərəcək, özündə əks etdirə biləcək sözlər çatışmır və s. Amma əlbəttə ki, bu gün hər bir Azərbaycan vətəndaşının hüququdur ki, o bu cəmiyyətdə gedən proseslərdə iştirak etsin, fəal iştirak etsin, toplantılar keçirsin, polemikalar təşkil etsin, özünün bu vəziyyətdən, bu böhrandan çıxış yolunu müzakirə eləsin. Yəni burada qəbahətli heç bir şey yoxdur və əgər Azərbaycandakı belə deyək eks siyasətçilər, yəni bu şəxslər əksəriyyətdir, məsəl üçün Nemət Pənahlıdır, nə bilim və s. və ilaxır, onlar əlbəttə ki, Azərbaycan siyasətində nə zamansa rol oynamış şəxslərdir. Onlar əgər yenidən bugün ön cəbhədə olmağa çalışırlar siyasətin ön cəbhəsində, burada qəbahətli bir şey yoxdur. Amma bu o demək deyildir ki, biz bu şəxslərin bundan əvvəlki oynadıkları rolu heç də sual cavab etməyəcəyik. Məsələn, mən doğrusu bugün İskəndər bəyə verdiyim sualı bu hərəkat yaranmasaydı bəlkə də verməyəcəkdim. Yəni, həmin o jurnalistin döyülməsi məsələsini. Ona görə ki, mənim nəzərimdə o artıq bir müstəqil bir şəxsdir, özəl həyatı vardır, olanlar keçmişdə qalıbdır. Amma əgər madam bu şəxs yenidən Azərbaycan üçün çıxış yolu təklif etməyə iddialıdırsa, əlbəttə ki, biz o keçmişi qaldırmalıyıq, qaldırmaq zorundayıq. Bunu mən də etməsəm, başqa jurnalistlər eləyəcək və sual edəcəklər. Doğru, amma siz hesab edirsiniz ki, Daxili İşlər Nazirinin bir jurnalisti, bir əliliyi hətta olan bir jurnalisti döyməsi normal bir haldır. Yəni, bu sualların verilməsi sadəcə olaraq qaçılmazdır. Bu, mənəvi haqq məsələsidir. Öldürəcəm. Və bunu rəsmi hamınızın qabanda deyilər. Nə mən də qadın deyiləm ki, hamınızın xoşuna gələm. Mən kişiyəm. Kişinin düşməndə olar, kişiyə güllə də atarlar, kişi güllə də atar, kişini öldürərlər də, kişi öldürər də. İndi bax, rəsmi gəlmişəm, onu deyəm ki, indiyə qədər döydüm. İndən sonra döyünlərə gedib nazirlikdən istifa verəcəm, öldürəcəm. Yəni, elə öldürməyəcəm, az savaş şikayət olar. Yerli dibli siləcəm. Bax, mənim də pozisiyam budur. Gəlmişəm, mən də pozisiyam deyəm, bax, bilin. Qazeti buraxmışsınız özünüz bilərsiniz şəxsi işinizi. Tənqid edirsiniz özünüz, amma təhqirə heç zaman mən yol görməyəcəm. Və təhqirdə heç kəsdən götürməyəcəm. Onda mən bir insan kimi yaşamaram. Özümü öldürürəm, amma kimsə məni təhqir eləməyinə yol verməyəcəm. Nə təh məni yoxu, mənim yoldaşlarım da, hər birinin. Sənin xalqın ailəsindən nə işin? Bax, sual versən var. Sənin ailənə desən bir söz, 5-5 marka atarsan yoxa. Mən çox istəyirəm bu qəzetləri. Sizin haqqında da mən yazmışam. Mən yaşlandım, amma mən bilməliyim, sizin təhqir edin bax. Götürün qadınlıq qazetinə balaca ruh rəsi gələr. Televizor ulduzuna dönmüş şəxs, televizor vasitəsilə ailə yoldaşına və uşaqlarına deyir, yaxın gələcəkdə görüşərik. Elə bilir ki, çətindir telefonu götürür demək. Təhqirin hansı forması? Yumur da. Ya, tüpürüm o yumurum. Ailə ilə nə yumur ola bilər? Yumur mənlə ola bilər. Mənim uşağımla, ailə yoldaşımla nə yumur ola bilər? Və götürün o qazetlərin paşlıq qalıb, gətirin bura bu Aydınlıq qazetində, Millət qazetində və o biri qazetdə. 4 ay izləyin, görün. Bu 4 ayda bizim bir müsrət işimiz olmuşdu. Elə biz başqa sənik, qanı kəmik, milləti nə bilim hara sürükləyəmir. Sənə deyirəm, bir yorulam, mehman zadlar rahatdır ki, mən belə, mən imasal olaraq çıxış eləmirəm. Mən düşünülmüş şəkildə fikirləşib, gəlib burada bu çıxış eləyəm. Və dediyimin də üstündə durmağa bacaran adamım. Dündür, mən də deyirəm sözüm. Amma 4 ayda deməli bizim heç bir müsbət işimiz olmuyor. Bu Əbülfəz bəyin bu 100 gündə bir müsbət iş olmuyor. O qədər yazıblar sizə. Ha, nə yazıblar? Eləsin. Məni təhqir eləməsin. Nə də o birisi yoldaşımı təhqir eləməsin. Mən də onlar tərəfdən Daxili İşlər Nazirliyinə qoyulmuşam ki, millətin və hökumətin təhqir olunan şeyinə mən cavab verim. Və yenə deyirəm, bu hələ Hüseynov, sənin də dədən milis kişisi olub, polis kişisi olub, polkovnik olub. Bu yaxınlar da gedir. Dədəndən də soruşdu, deyirəm, İskəndər yalan danışdı olub. Mən açıqlıqla gələ bilirəm. Mən demirəm ki, işdən çıxıb, sən də haradasa bir xalq alıb bilirəm. Amma sənə xəbərdarlıq eləyəm, bax burada. Sən sevin ki, mən Daxili İşlər Nazir olmuşum. Və digəri də sevinsin ki, Daxili İşlər Nazir olmuşum. Daxili İşlər Nazir olmasın, gələ deyirəm. Zirvəsi Amerikadır, 20 nəfər adamın başını kəsirlər, deyirlər ki, cəmiyyət götürür öz boyuna. Siyasi ictimai cəmiyyət. Elə bilmək ki, bundan da qutararsın. Mən deyirəm. Nə qələt ki, cəddər bir yolunu var, o zirkılıdır. Yox, orada nə təkir, nə yazılmışdı ki, siz özünüzü təkir işlə belədir? Azərbaycan konstitusiyasını yazmaq üçün, Azərbaycan konstitusiyasını fırılmaq üçün, Azərbaycan konstitusiyasını oxumaq lazım. Orada gəlsin, görək o məqələdə ki, Azərbaycan konstitusiyasına uyğun gəlir, yoxdur.
Yok. Ya təhqiqatın bu boyda çılgın gəlməyəndə siz özünüzü təhqir hesab edirsiniz. Bu boyda devletin konstitusiyası təhqir olunur. Bundan böyük təhqirlər ola bilər. Bu boyda devletin apardığı siyasət təhqir olunur. Bundan böyük nə təhqir ola bilər? Tənqid o da zərbüş tənqid edir. Gör dillənən var. Onda qəzet gələn məhkəmə olsun da. Məhkəmə ilə məzəqdə qəzet məni məhkəməyə çəkmək istəyir. Yox, yox. Biz o qalmışdır, mən gedim ondan məhkəmə çəksinlər. Biz bura alab vermək, bəli, döymək və s. Başqalarda da elə bir... Çox gözəl, Nəcət, başqalarda da elə bir hüquq. Çox qəşək söz var. Yox, qəşək cavab qaldı. Bəli, onu döymüşəm, təhqir eləmişəm. Prokurorluq var, prezident var. Geçin şikayət edin. Özüm müdafiə edə bilmirsə, keçin şikayət edin. Gör, mən deyirəm, bəli, döymüşəm və boynuma da Allah. Mənim də elə bir hüququm var. Hə, kimsə mənə bir söz deyir, bəli, cavab verir. Bəli, niyə tatam, bir kişi. Hamının da elə bir hüququ. Bəli, hamının da elə hüququ var. Hər şeydən qabaq kişi. Bəs bu qanunda nəyə lazımdır? Mən də bilmirəm, onda sizə də qanun. Bəli, mən soruşmadım, bax qanun nəyə gəlir? Mən də sizdən soruşuram, mən də sizə sual verirəm. Qanun onda nə deməkdir? Tərəfə gəlsə hər yetən təqdir. Kim müəyyən eləməlidir ki, bu qanun pozulub yoxsa yox? Prokurorluq. Respublika prokurorluğu, şəhər prokurorluğu, rayon prokurorluğu. Bəs kim müəyyən elədi ki, həmin o Cəhəngir Hüseynov qanunu pozmuyor? Mən qanunu pozmaq üstə olsaydı, o tutulardı. Mən İskəndər kimi gedim o Cəhəngir Hüseynov duymuşam. Və onu təhqir edəm. Yox, sizi vursam. Mənim artıq, yox, mən eləyəm. Adil olandı, daha ləzzət eləyədi. Daha ləzzət eləyədi. Əgər onun kişiliyi çatıb onu eləsəydim, daha ləzzət eləyədi. Mənə elə gəlir ki, şəhər ehtiyacı yoxdur. Biz indi başlasaq mübahisə eləmək. Hara damabası edəm, mən İskəndəri nazir olmalısından qalaqdan döyməmişdim. Ya elə danışırsa elə bilmədi. Allahımı axtarmıram, mənə olsa 5 il ölüm axtarmıram. Çox sağ olun, gözəl. Mənə elə gəlir ki, hamımız ali savadlı adamıq, hamımız jurnalistik və burada mənə elə gəlir ki, şərhə bir böyük ehtiyac verir. Yəni, İskəndər Həmidov qanunu bu cür təsəvvür edir, hesab edir ki, bu cür hərəkətlər edirlər. Yəni, bu nə qədər məntiqlə də, qanunla da uyğundur, mənə elə ki, hamımız bu suala cavab edə bilər. Burada başqa şərh varmı ki, yəni bu nə məntiqə, nə də ki, qanuna uyğun hərəkət deyil. Hərəkət bir tərəfə, bir düşüncə də təəssüf ki, bizim Daxili İşlər Nazirliyində həmin o nazirliyindəki gərək... Sen orda, Mahal İsmailovun da ölümün böyümdə oyuna götürür. Sən də bə əsəbləşmisən. Daxili İşlər Nazirliyi yox, sən gələyəm. Sən gedəcəksən, kim sahibisə edir? Kütləli informasiya vasitəsindən xəbər verdim bəri. Bəri, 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 b